Hər vaxtınız xeyir olsun dəyərli müəllimlər, hər birinizi xoş gördük. Uzun aradan sonra təxminən 2 yoxsa 3 ay təxminən bu qədər zamandan sonra yenidən sizlərin qarşısında video çəkmək mənə nəsib oldu. Bu zaman kəsində bir çox hadisələr keçdi, buna qayıdacağam. Amma videonu bugün çəkməyimin əsas səbəbi ondan ibarətdir ki, bildiyimiz kimi ölkəmizdə bugün nəinki ölkədə səhifimizdə bütün dünyada bir çox ölkələrdə Beynəlxalq Müəllimlər Günü kimi qeyd edilir və bugün münasibətilə peşəsinə vicdanla, şərəflə yanaşan bütün xalqımızın, millətimizin gələcəyi naminə ömrünü təhsilə sərf edən bütün müəllimlərimizi, bütün təhsil işçilərimizi səmimi qəlbdən təbrik edirəm və həqiqətən sevindirici bir məqamdır ki, artıq Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın suverenliyi tam bərpa olunub. Bu 5 oktyabr digərlərindən çox fərqlənəcək və bugün sağ olsun Dövlət Təhlükəsizlik Xidməti biz müəllimlərin bayramına əlavə bir rəng də qatdı. Bilirsiniz ki, həmçinin 2 il bundan öncə, 3 il bundan öncə 2020-ci ildə Gəncə terroru baş vermişdir və Gəncə terrorunda insanlar 100-ə yaxın təxminən insan həyatını, günahsız insan orada, qoca da var idi, qadın, uşaqlar həyatını itirdi və bunların hamısının əsas səbəbkarı Arayik Arturyan artıq həbs olundu və Bakıya gətirildi və bu münasibətlə Azərbaycan xalqını təbrik edirəm və bu deməkdir ki, nəinki Arayik Arturyan bütün Azərbaycan xalqına qarşı vəhşilik etmiş, işgəncə vermiş, həmçinin Xocalı qətliamının sifarişçiləri və digərlərə hamısı Azərbaycan hüquqları, Azərbaycan məhkəməsi prokurorluğu qarşısında cavab verəcəkdir. İndi isə keçmək istərdim bu arada təxminən 3 aya yaxın müddətdə kanalımızda paylaşımlar etməməyimin səbəbinə. Bayaq qeyd etdiyim kimi bir ara bir müddət təxminən bir həftə filan ölkəmizdə biraz qarışıqlıq baş verdi. Nə mənada? Yəni antiterror əməliyyatının keçirilməsi bütün insanların fikri diqqətimiz cəbhədə idi və o günlər istəyirdim ki o günlərdə təhsillə bağlı paylaşımlar edim, amma alınmadı çünki bütün diqqətimiz yəqin ki kanalımızda izlədiyiniz zamanlar görürdünüz ki ancaq şəhidlərimizlə bağlı həmçinin ordumuzun müvəffəqiyyətləri, uğurları barədə paylaşımlar edirdik və artıq zamanı gəldi ki qayıdaq öz konsepsiyamıza, yəni təhsil nə bağlı paylaşımlara. Tanıyanlar bilir, tanımayanlar üçün də qeyd edir. Mən Tuğay müəllim çalışıram ki, Azərbaycanda təhsil sahəsində baş verən yenilikləri sizlərin diqqətinə çatdırım. Həmçinin müəllimlərin hüquqlarının qorunmasında çalışıram ki, bacardığım qədər müəllimlərə kömək olun. Qeyd etmək istərdim ki, əsas bugün müəllimlər üçün problem məsələlərdən ən vacibləri sertifikasiyada uğur qazanmış müəllimlərin onların diferensial əmək haqqı artımı ilə bağlı məsələdir və heç kimə sirr deyil ki, biz bir neçə aydır ki, bununla bağlı mübarizə apardıq, belə deyim, mübarizə adlandıraq bunu, çünki Elm və Təhsil Nazirliyi qətiyyətlə deyir ki, bu bizim təklif etdiyimiz hansı ki, ballara uyğun əmək haqqı artımını qətiyyətlə qəbul etmir, amma biz də çalışırıq ki, müəllimlərin həssəsini çatdıraq və Elm və Təhsil Nazirliyi də bizim qaldırdığımız bu məsələyə müəllimlərin xeyrinə qərar versin. Və bu məsələdə də bildiyiniz kimi, hörmətli millət vəkilimiz Emin Əmrullayev, hörmətli millət vəkilimiz Vüqar Bayramov da bazarda qədər köməkli göstərməyə çalışır. Mən nəyə qeyd etmək istərdim? Dəyərli müəllimlər, bilirsiniz ki, yayda mən artıq George Washington Universiteti ilə Pedagoji Universitetinin birgə layihəsi olan təhsil siyasəti üzrə liderlik proqramı, magistratura proqramına, dövlət proqramına qəbul olmuşam və hal-hazırda bizim üçün George Washington Universitetindən professorlar təyin olunub və bizə təhsil siyasəti dərsi keçirlər və bugün də elə dərsimiz var, dərsə qatılacam. Deməli, artıq bizə Amerika təhsilini, Azərbaycan təhsilini necə inteqrasiya etmək olar? Amerika təhsilini, yəni bilirsiniz ki, dünyanın ən inkişaf etmiş təhsil sistemlərindən biri Amerika təhsildir. Amerika təhsilindən nələri götürüb milliləşdirmək olar? Azərbaycan təhsilində çalışmayan cəhətlər nələrdir? Nələri inkişaf etdirmək olar? Hansı məqamlar daha vacibdir? Və bu kimi bir sıra problemlərin həlli ilə bağlı bizə təlimlər keçirilir, dərslər keçirilir. Yəqin ki, bu xəbərə sevinəcəksiniz, çünki düşünürəm ki, mənim təhsil sahəsində praktiki yaşadıqlarım, yəni kanal vasitəsilə, ümumiyyətlə, sorğular vasitəsilə məktəbdə özüm yaşadıqlarım bir tərəfə qalsın. Bir də indi onun
nəzəri tərəflərini, hansı ki dünyanın ən inkişaf etmiş təhsil sisteminin daha dərindən araşdırmağa başlamışıq. Və növbəti videolarda da çalışacağım ki, Amerikanın təhsil sistemi ilə Azərbaycanın təhsil sisteminin müqayisəli təhlilini sizlərə çatdırım. Təbii ki, bayaq qeyd etdiyim məsələlər də öz yerində. Və belə bir sevindirici xəbərim var sizlərə ki, növbəti ümumiyyətlə dəqiq vaxt deyilmi, amma inşallah ki, bizim Cənab Nazirlə görüşümüz olacaqdır. Yəni, biz sırf həmin magistr proqramı tələbələrinin Nazirlə, Cənab Nazirlə görüş olacaq. Mən çalışacağım ki, o görüşdə də bu məsələni, hansı ki qaldırdığımız məsələni yenə də Cənab Nazirin diqqətinə çatdırım. Ümid edirəm ki, məsələmizə yenə də hansı ki 60 yaşla bağlı məsələmizə müəllimlərin xeyrinə ümumiyyətlə ədalətli qərar verilmişdir. Ümid edirəm ki, bu məsələdə də Cənab Nazir ədalətli qərar qəbul edəcək və müəllimlərin bizim əvvəldə təklif etdiyimiz hansı ki bal qrupları var idi, 30-35, 30-40 bal arası, 40-50 bal arası, 50 balda daxil olmaqla 60 bal arası müvafiq olaraq demişdi ki, 10%, 25% və 25% və 30% səhv etməmsə təklif etmişdi. Unutmuşam, bir neçə aydır artıq başım digər dərslərə qarışıb deyən bu məsələlərdən biraz uzaq düşmüşəm. Amma artıq başladıq, yenə də mübarizəmizə davam edəcəyik. Əvvəllər də qeyd etdiyimiz məsələləri çalışacaq ki, işıqlandıraq. Çünki düşünməyin ki, Tuqay müəllim artıq müəllimlərin problemləri ilə maraqlanmır, çalışmır, işıqlandırsın. Əslində elə bizim mövzumuz, biz hər gün orada qrup proyektləri işləyirik. Hansı ki, education policy dərsində, təhsil siyasət dərsində assignmentlər olur, tasklar olur, homeworklər olur və onlarda hər dəfəsində çalışırıq. Bir məsələni qabardaq, problemi qabardaq və sağ olsun ki, müəllimlərimiz də bizim fikirlərimizə hörmətlə yanaşır və sonda magistr dissertasiyasını yazanda mən yəqin ki, müəllimlərin sertifikasiyası ilə bağlı problemi işıqlandıracağam və bunun üçün sizlərin dəstəyinə ehtiyacım olacaq, çünki kanalımızda və digər sosial şəbəkə hesablarımızda sorğular keçirəcəyik və müəllimləri narahat edən məsələləri sizdən xahiş edəcəm ki, rəy bölməsində həmçinin sorğularınızda qeyd edin və mən bu dissertasiya işimi müdafiə etdikdən sonra da Cənab Nazirə və həmçinin Elm və Təhsil Nazirliyinin digər nümayəndələrinə bununla bağlı məsələlərimizi çatdırmağımıza mənə kömək edərsiniz. Yəni sizdən xahişimiz olur ki, kanalımızı maksimum dərəcədə dəstəkləyin, paylaşın videolarımızı və bu uzun aradan sonra ilk videomuzdur. Və çalışacağım ki, yenə də gündəmdə olan hadisələri işıqlandırım. Bəzən buna zaman çatmır. Ümid edirəm ki, anlayışla qarşılayacaqsınız. Çünki gün ərzində məktəb dərsləri, iki semen dərsləri üstə gəl, axşam gəlib saat 7-dən saat 10-a bəzən 10-dan da çox olur. Magistr dərsləri və video çəkməyə, digər məsələləri gündəmi izləməyə zamanım olmur. Bacardığım qədər hansısa saytların və yaxud da ki, kanalların, məlumatların, videolarını paylaşıram bunu. Belə deyim, yolda da etmək mümkün olur məktəbdə də və yaxud da ki, digər yerlərdə. Amma video çəkməyə inanın ki, tam səmimiyyətimə zamanımız qalmırdı. Amma inşallah ki, növbəti videolarımız davamlı olacaq və sizlərdən xahişim ondan ibarətdir ki, videoların rəy bölməsində təhsilimizdə yaşanan problemlərlə bağlı, amma etikadan kənara çıxmamaq şərti ilə müəllimə, təhsil işçisinə yaraşan formada öz fikirlərinizi qeyd edin ki, mən də bu məsələləri orada hansı ki, həm George Washington Universitetinin müəllimlərinin qarşısında qaldırım məsələləri, həmçinin Pedagoji Universitetin müəllimləri bizlərə dərs deyirlər, onlar və bizim orada təhsil camiyyəsi var, hansıqlar ki, biz gələcəyin policy makerlər olacaq, yəni education policy maker, nədir təhsil siyasətçiləri və düşünürəm ki, bu məsələləri həmin mənim digər qrup yoldaşlarımla, müəllimlərlə müzakirə etməyimiz müəllimlərin gələcəkdə bu məsələlərin həll olunmasına, müəllimlərin xeyrinə həll olunmasına yardımcı ola bilər. Sonda, əgər bu kanala hələ də abunə deyilsinizsə, sizdən xahişim ondan ibarətdir ki, kanala abunə olub, bizi Facebook, Instagram, YouTube, TikTok. TikTok bağlanıb ölkəmizdə bəzi müəllimlər, bəzi insanlar işlədir. Mən hələ ki, istifadə etmirəm VPN vasitəsilə. Dövlətimiz qərar verirsə, açılarsa, biz normal şəkildə TikTok istifadə edəcəyik. Amma hal-hazırda digər sosial şəbəkə hesablarımızda paylaşımlarımızı edirik. Kanalımıza abunə olub videonu bəyənin və növbəti videonun nə haqda olmasını rəylərdə bildirin ki, növbəti videomuzu o haqda seçək. Yəqin ki, müəllimləri narahat edən məsələ sertifikasiyada
bayaq qeyd etdiyimiz kimi differensial əmək haqqında differensial yanaşma, yaxud yaş məsələsi və yaxud da ki, müəllimlər işə qəbulu ilə bağlı təkliflər, iradlarınız nə varsa rəylərdə bildirin. Cavab yaza bilməsəm belə mən onların hər birini oxuyuram. Hər birinizin fikirləri mənim üçün dəyərlidir. Çalışıb işıqlandıracağam. Təşəkkür edirəm sonradan izlədiyiniz üçün.